Türkistanlı qeyrindaşlar, Şərq Türkistan xəbəri agentliyinin xəbərlər proqramında görüşənləri qızğın qarşı alırıq. Gündə təfsili məzmunları diqqətinizə sunuruq. Şərq Türkistan sürgündə hökuməti 11 sentyabr günü 11 sentyabr terrorluq hücumunun 23 illiyini xatırlayıb axbarat elan qılıb, ictimai axbarat vasitələrində ortaqlaşdı. Bayanatta Şərq Türkistan sürgündə hökuməti bu əhmiyyətli gündə Dünyanı qayta şəkilləndirən faciə bolğan 2001-ci ilin 11 sentyabr günü yüz bergen terrorluq hücumunda qaza qılğanlarını xatırlaydı. Onlardan keyin yüz bergenlər Şərq Türkistan xalqı üçün aytqanda vayran qılış xarakterinə ig bolğan bulub 11 sentyabr vaqəsindən keyinki bir neçə ildə Xitay terrorluğa qarşı kürəş qılış bahanəsi bilan Şərq Türkistanda dövlət terrori yürgüzüş, Şərq Türkistan xalqına irqi qırğınçılıq elib veriş üçün dünyəvi terrorluğa qarşı kürəş qılış hərəkətindən faydalandı. Xitay hökuməti şu zamanlardan başlayıb Şərq Türkistanı hərbiləşdirilən nəzarət qılış dövlətinə aylandırıb, millionlarla beguna Uyğur, Qazaq, Qırğız və başqa türk xalqlarını kən güləmdə jaza lagerləri və türmələrə solub, onların kültür, dini və milli kimliklərini sistemlik türdə yox çıxışa uğrundu. Bununla qoşulğan şundaq bir açıq reallıq şu ki, New York'taki Dünya Sodu Merkezi 1997 yılı 12. ayının 22. günüden 26. günü geçe Şarkı Türkistan müstakillikı üçün itibaklı hareketinin simbolü sıfatı da Şarkı Türkistan bayrağını lapildetti. 1949 yılı Xitay Xalq Cumhuriyeti'nin müstakil Şarkı Türkistan Cumhuriyeti'ni avdurup taşlıqanlıqının birliğini hatırlayan bu faaliyet Xitayning Sharq Turkistonni ishg'ol qilib olganligini aybladi. Oradan 2 yil o'tgandan keyin Xitoy harbiy strategiyachilari cheksiz urush mavzuli maqolasida terrorlikning dunyo savdo markazi qatorliq simvollarini nishonlashni o'z ichiga olgan Amerikani ojizlashtirish uchun yo'lga qo'ygan odatdan tashqari strategiyasining bir qismi ekanligi to'g'risida muzokara olib bordi. Biz har xil shakldagi terrorlikni, bo'lmasa Xitoyning Sharq Turkistonga qarshi davlat qo'llagan terrorlikni ayblaymiz. Hamda Şərq Türkistandakı izilgən xalq üçün adalet tələb qılımız. Həm dövlət terrorluğu və ırqi qırğınçılıqdan çəksiz ziyan tartqan Şərq Türkistan xalqı axırda bu dünyavi faciənin ən çox qurbanına aylandı. Bugünkü gündə Xitay Şərq Türkistanda müstəmlikçilik, ırqi qırğınçılıq, dövlət qollagan terrorluq və işğaliyyatni rəhimsizləcə davamlaşdırdı. Biz xalqara cəmiyyətni bu vəhşilikləri səbəbindən Xitayni cavabkarlıqqa tartışqa, Şərq Türkistan xalqının erkinlik, adalet və müstəqillik görüşünü qollaşqa çağırıq qılımız deyildi. Qazaqıstanın Uyğurlar köprək ultraqlaşqan ülken Aqsu kəndidə altıraq virusu tarqalğan. Kazda xəbərdorunun 9. sentyabr günündəki xəbərəgə qarğanda, Qazaqıstanın ülken Aqsu kəndidəki 16 kişi karantin məzgilədə antıraq virusu səbəbidən doktorxanada yetib qalğan. Olanın 11 nəpirgə antıraq virusu bilən yuqumlanğan dəb diagnoz qoyulğan. Ülken Aqsu yesida karantin qılınıb, yuqum əhvalının mühim nöqtisi ayrılgan. Kişilerden pəqat işəncilik cayladıla göç və göç məsulatlarını setiveliş tələb qılınğan. Şərq Türkistan sürgündə hükümeti Qazaqistan Ülken Aqsu yesidigi antraha yuqumuğa qatlıq kəmül bilidigalıqını, Qazaqistan dairelerinin aşkarlıqa kapalatlı qılışını və muvaffaq davalaş mülazımdı bilən təmirləb, Uyğur cəmaiyyətini ziyan zəhmətdən saqlap qılışını tələb qıldigalıqını bildirdi. Xitay episkopi Şərq Türkistanda vətənpərvərlik tərbiyəsi sayatıgə yetəkçilik qılğan. UCA xəbərləri torunun 9-cı sentyabr günündəki xəbərə qarğanda, İtaliyada çıxıdığan kişilik hüquq və dini erkinlik jurnalı Xitaydakı katolik episkopunun Şərq Türkistanda vətənpərvərlik tərbiyəsi sayatı təşkilləgənlikini ayıplıgan. Zimistan qış jurnalı Xiaopu episkopi Can Silu'nun 18-ci avqustdan 26-cı avqustqıca Atalmış Şinjanga qılğan ziyaretinin 5 dövlət təsdiqləğan dinin dini xadimlərinin təşviqat vəkalətçisi sifətində qandaq orunlaşdırılğanlığının misalı deyişke boladığanlığını aytqan. Jurnal bu sayatının Xitay Kompartiyası tərğib qılğan dünyavi təlimat Xi Jinpingning yeni dövrdəki Xitayça alaylıqı bilən sosializm haqqındakı təsəvvürünü tədqiq qilish və yolğa qoyışının bir qismi ekanligini oturğa qoyğan. Silu sayahat jarayanında atalmış Şinjanın Xitay zemininin ayrılmaz bir tərkibi qismi ekanligini təkidləb, o yerdəki millətlərni Xitay milləti bilən qan bağları bar ailə əzaları deyib atğan. Şundaqla dini xadimlər çoxum siyasi cəhətdə işənçilik bolışı, Xi Jinpingning oy fikirlərini əstaydıl ögünüşü və təşviq qilish kerek degan. 1-ci ayının 5-də Xitay dairələri Xitay Kompartiyasının dövlət içindəki kən güləmlik təşviqat hərəkətini qollaşını məqsəd qılğan vətənpərvərlik maarifi toğrusudakı qanunu maqullaşdırğan.
Дәүләт тәсдиқлаған дини группалар, дини хадымларның бу тәшвиқат системасында қандай әмкәрлеше хакында тәфсилий көрсәтмә чыгарган. Кызымыстан кыш Силоның өзенең сиясәт юнәлешене үзгәртмәгәнлеген ва өзенең Хытай хөкүмәт катыбашлары тарафыдан тәйинләнгәнлек өчен Ватикан тарафыдан 18 ел кулланганлыгын отырга куйган. Хытайда епископ тәйинләш мәсьәлесе Бейҗинг белән Ватикан отырысындагы талаш тартыш мәсьәлесе булып калган. Бейҗинг чукым епископларның тәйинләнешен үзенең милли игелек хукукының бер кысмы сүптәдә тәсдиклаш кирәклегенә тәэкидлый дигән. Ватикан булса бу вазифәгә тәйинләшнең папага аит икәнлегенә, уның мәсихнең элчиләренең избасарларын таллаш хукукы барлыгын отырга куйган. Зимстан кыш журналының әйтүчә, Силоның вазифәгә тәйинләнеше Ватиканның тәсдиқыдан өткен ва 2018 елы Хытай Ватикан келешімінің бір қысымы сүптеде оның қоғылышы бекар қылынған. Шарқ Түркістан сүргінде үкіметінің ташқы ішілер ва бейхатарлық министері Салих Худайяр әпенде бұныңға іштимай ақпарат сүпсі ексті инкас қайтырып, әпсіз, бұй алғыз Хытайғы қас әхвал әмес. Америка ва дүния миқиястығы христианлар ва демократияны қолайдыған палиятчилеріні өзі алған нұрғылған Қытайлар, Қытай Компартиясының мұстамлеке мәнісі де келедіған Шинжан деп ісім қойу алған Шарқы Түркістанны Қытайның айрылмас тәркеве қысмы. Бір қысмы деген сақты баянларыны әкс әттіруді. Бұ Джахангир мұстамлекчінің нұтықлары давамлышып атқан ұйғыр қырғыншылығының елдізі болған Қытайның Шарқы Түркістанны ішқал қылып алғалығыдек реалықны өшірішкі орынуды деді. Ауан палатасы Американың сәйяс қылық мәліматларыны Қытайның тәсірінің қоғдаш үшін BIOSACURE қануныны мақұлыған. Скиотопсит қабарторының 9-ші сентябір күніндегі қабарға қарғанда Ауан палатасы, Ауан палата әзасы Брат Винстроп, Раджа Кришнамурти бә Джон Молинар отырғы қойған екі партиялық тәдбір BIOSACURE қануныны мақұлыған. Bu halqılğıç xarakterge ige qanun Amerikanın sayya sallıq məlumatları va baj tapşırğıçlarının baylıqını çatanın arılışıdan qoğdaşını məqsəd qılıdıkan. Hamda Xitayının biotexnika şirkətlərige bolğan əndisini nişan qılıdıkan. BIOSACURE qanunu Xitay Kompartiyasiga bağlanışlıq şirkətlərinin üskünələri yoki mülazimətlərini işlətidigan orullar bilan federasiya toxtumını tuzishning aldını elishni məqsəd qılıdıkan. Bu hərəkət Amerikanın gen sağlamlıq məlumatlarını bir tərəf qoş vəzifəsini üstəgə alğan biotexnika şirkətlərini öz içə alğan Xitay şirkətlərinin yığılğan sağlamlıq məlumatlarını Xitay hökuməti bilan ortaqlaşığa məcbur qalğan Xitay Kompartiyasının dövlət axbarat qanunuğa bolğan əndisini küçəytdi digan. Ауан палатасы коронавирусы юқымыға қарыш дұрыш комитетінің рәйсі Брат Винстроп қанын шықырышының халқылық майтыны тәкітіліп, ұзындың бұян Американың сиясы Қытайның бәзі базар вәт әмілеш бәнзіріні контрол қылыштың келіп шыққан қош ұқсады вәт дөлет пехәтерлік тәхтітіні тұнып етәлмеді. BIOSACURE қануның мақылыншы біздің Қытайғы тайынышымызны азайтыш вә Amerikanın sayya sallıq məlumatlarını qoğdaşdiki muhim bir qadamga vəkillik qıldı. Biz çıqım Amerikalıq bimarlarının gen təşvirşi, ya ki doğru zarcasları üçün Ixtayğa tayanmaslıqa kapalatla qılışımız gerek digən. Amerika bilən Ixtay Kompartisi arası dike riqalat boyca tallanğan komitet Avan Palatasının rəisi John Molinarmı bu qanun layasını küşlük qollab, bugün Avan Palatası Ixtay Kompartisi'a küşlük iki partiyeli küçür əvətdi. Америка біздің денсаулық мәліметтеріміздің оғырылышыға яки біздің биотехника тәмінләш зәнжірімізді контроль қылышқа орынышыға жол қоймайды. Мен Кеңес палатасының бұл қануны тізден мақұлап, америкалықларды күн сайын күшейіп жатқан тәхдіттен қорғытышын талап қылмаймын деген. Қытай Компартиясы ашық ашқара Америка пұқраларын өз ішіне алған дүниеге DNA саллық мәлімет амбары құрушын мақсат қылады екен. BIOSACURE қануының мақұлынышы Amerikanın dövlət bexəterlikini küçəytişi və səzgür səyyə sallıq məlumatlarını çət əlinin paydalanışdan qoğdaşdı ki, muhim bir qədəmge vəkillik qılıdıkən. Dərvəqə bu müqəddəs cihadımız ki, birdən bir qarğı gildiğən quralımız, umumiyyüzlük, həmdərtlik, qayıdaş buluşdan meydanğa gəlgən birlik itibakımız bolğan idi xalas. Bizlər uzun zamanlardan tartıb, insani mərhəmət və pəzilətlədən məhrum halətdə vəhşilətcə baş quruş astıda izilib gəldik. Әгер біз әсірліктің асарты түпәйлі қан тұмырларымызға қадар сұңып кеткен тәпірқычылық хайшыны, мәнпәтвасылық зәрлеріні ұмымызды қалда қиырындашылық доғырзы білін өзудіміздің тәлті күсі тазылап чықырып әтмесек, әміміз біргәуді болып, әқиқи бірлік асасыда өшімізді тепішқа жіпті тұтыш қылмысақ, ақыметімізнің қайырлік болышы қандақ мұмкін болсын.
Şu enikki Şərq Türkistan xalqının ziyinimi, mənfəətlərimi bir noxtada. Memleketin bir parçasına payda ya ki ziyan yasa, bunun təsiri bir bütün dövlətke təmin edildi. Şuna her bir şəhər və vilayetinin iş və nüfuz ilgiləri közü doymağan nə az dəb nüfuzğa aldınıb mənmənlik, nəfsaniyyətçilik qılmaslıqı, otturğa xətərlik bolğan itibaqsızlıq uruqını çarçmaslıqları lazım. Çünki hamımızın ortaq mənfəəti bunu təqəssə qılıdı. Əgər bütkül Şərq Türkistan məmləkəti birlik itibaqlıqqa kilalmay, parça-parça uşaq bəyliklərinin şəkləgə kirib qalsa, otturmızda nipak və şəxsi ixtilab apətləri küçüydü. Nəticədə bir-birimizin ziyinəğə köz tikib, öz putumuzğa özümüz paltı çapımız. Əmmi tən bərbat bolğanda puşayman hərgiz payda bərməydü. Biz birlikki kilidğalla bolsaq, ziyan bizge hiçbir yerden yüzlənəlməydü. İxtilab dışıb otursaq, orqısıdın umum yüzlük xaraplıq, dəhşətlik palakət əgişib kilidu. Birimizden beşiğe kelgen xatar, yani birimizden o ayıp koymaydı. Nemi kılışımız gerekliki enik. Ya umum yüzlük itibaklaşıp birlik bolumuz, ya ki umum yüzlük xaraplıqa yüz tutup tügeyimiz. İkisinden başka yol yok. Navada biz vatanımızdan ikinci qetimmo dəhşətlik ayaq astı buluşini. Aval qadimmo bətlər qulluqlıqta vəyran buluşini. Tenir qışını arzu tələb qılıb almağan bolsaq, o çağda bizge gerekliki pəqatla birlik itibaklıqdır. Çünki itibaklaşış pəriz. Yani gelip Çin köngül bilen kılınğan itibak. Mən bə Erkin Türkistan gezitte 1933 yılı 29 noyabr. 15 san Kaşığar. Uyğurçağa Ağdurğıçı Borhan Muhammed. Bugünkü haberlerimiz müşerde ahırlaştı. Bizge vaqt ayrığınınlaş için köpten köp rahmet. Kilar kıtımkı programımızda görüşkice Allah'a amanet boğaysılar.